شبهسید جهان دولار صاحب بیگار قرآن دیر قرآن دیر سراغتیلن بو عبارتی رب العباده بستدر انسان عزتی اذن خدا اذن خدا جر المسا اشماز پرنده پر اذن خدا جر المسا اشماز پرنده پر الله اجالدانی خیهات بندل صدقیل چین جلب دو بجن بزم ماتمم Baxsın təxəyyül aləmi bir nəhri əlqəmə Rəhlər amadədir Həll eyləsin Bu məsələnin dildə şuur eşək Qorsuz görəndə qardaşını neylədi üzə Canəm Ruhun şad Hazı Ənvər Dedi Abbas Mən Bərader edil Dağdar Qardaş ölən olsa Məzrət istəyəm Abbas Mən Bərader edil Dağdar Sən məsli camiləm yəzəli mən xumarım Əbəlvəz mehman gələn zəman Tanışı dindirər danış Qurban alım şirin dili və mənlə bir danış Gördün yaralı dudaqlar dəyək bir-birinə istəyib söz deyə Amma nəfəs yox Rəmək yox, imam olasan İmam deyəndə avara qalmışam Gör insan nə halə qalır Dediyə bəlvəz Əl-alə inkasara zəhri Və qəllətiləti və qətərə cayi Gördülər ağa əlin qaydı bəlvəz Baxdı-baxdı əbəlvəz Nə yaralı bədəninə O